Verilişin xüsusi sponsoru Final Çayı və Möcüzə Mətbəx Yağı. Sponsor həkim kosmetolog Nigar Sultanovadır. Danış görək, Laçından nə gətirdin, nə elədin? Ay, günaydın Azərbaycan! Günaydın, gözəl süfrə açmışıq həyətimizdə. Necə gözəl, ziyafətim də hardan gəlib, Laçından gəlib. Zülfiyə xanım da gözəl sənətkarımız. Tovuzdan durub gəlibdir ki, Zülfiyə Laçından gəlibsə, Zülfiyə Laçından bu yağı, bu pendiri gətiribsə, mən Tovuzda niyə qalmalıyam ki? Mən gəlməliyəm burada, bax bu gözəl səhər süfrəmiz. Yadıma versən. Xatırlayırsan kənddə uşaq vaxtımızı? Doğrudan da, həqiqətən ən çox sevdiyimiz şeydir. Bax, burada... Eyni yerdən belə süfrə salınırdı. Nəhrə yağı, pendir, bal, hamımız bardaş qururdu. Yəni, maşallah, uşaqlar gəldi bardaş quranda. Onlar da məndən yaxşı oturdular. Allah sağlasın. Deyirəm, ay Zülfiyə xanım, necə gözəl günlər var idi. İnsan qayıtmaq istəyir bəzən. Deməli... Bizim o balaca vaxtlarımızda anam səhər tezdən belə süfrə açardı, samavarımız qaynayardı, samavar çayı, şirin çayı bizə edərdər ki, mütləq şirin çay içməlisiniz. İndi dedim ki, bu günləri ziyafət də gəlib Laçından, gözəl ziyafətim yuxa bişirir. Burada bağa yarpağı gətirib Laçından, indi anam mənə eşidi, kəhliyotu indi həmişə gətirdi, amma bağa yarpağını biz yığırdıq kənddə. Deməli, dolmanı bağa yarpağından, özü hətta bacılarım onu belə bağlayırdılar bankalarda, qışda da bağa yarpağından. O qədər keyfiyyətli, o qədər ləzzətli və orqanizma üçün faydalıdır da. İndi ziyafət dedi ki, bacı, bəs bağa yarpağı gətmişəm Laçından, bugün dolma pişirəcək bizə, bağa yarpağı. Mikrofon var yanında. Ocaqda hə, yuxa yaydığıma görə, yuxanı pişirdiyimə görə. Bağa yarpağın dolmasını istəyirəm, saxlayam, nə deyirsiniz sabaha? Sabaha. Hə, indi da yuxa, nə bilim, səhər süfrəsi açdım, Laçın süfrəsi, peynir, qoyun peyniri. Laçın süfrəsi də öyle, bu elə həm də tovuz süfrəsidir, bu da... Bax, Laçının qoyun peyniri gətirmişəm, Laçından qəşək nehrə yağı gətirmişəm, Laçından, bax o yumurtaları da Laçından gətirmişəm, qəşək... Çox gözəl dağımızdan, kəndimizdən, Bülündüzdən, Sarı Baba dağın ətəyindən. Pendiri doğuş sevirdi, bugün yoxdur. Qoyun pendiri də gətirmişəm, baxın, inək pendiri də gətirmişəm. Deməli, pendir doğuşu çox sevdiydi, keçən dəfə də gətirəndə Laçından doğuş çox sevmişdi, amma bu günləri çox təəssüf edirəm ki, doğuş bu pendirdən yiyə bilməyəcək, çünki iş olduğu üçün bu günləri proqramda bu həftə yoxdur, amma inanın, mənə ki, o pendirdən mən mütləq saxlamalıyam, az gətmirsən, özü gələndə çox gətir, bura külfətdir, bura qonaqlı, qaralı, ev düzəyir, acil bir. Bax, kəkotu, əllərimlə oradan kəkotu yığmışam, dəmləmişəm, bax, indi baxarsın da, qəşənd çayımızdan. Mən əminəm, mən əminəm, edə o, Laçından, Laçından, boy, bu da gəlib, gəl görün. Gəl görüm, aya bu nə saçdı? Aya bu nə saçdı? Bu nə saç düzümüdür, bu nədir? Və siz çarda günlə salamlaşmadın? Salamlaşar, keçə bilmədi də süfrədən. Sən salamlaş et bizim tamaşaçılarla. Xoşqadam xalam yanmazlar. Bütün tamaşaçılarını salamlayırım. Səhər-səhər çox gözəl bir hava qarşıladı burada bizi. Hələ mən Xoşqədəm xanımla bir 2-3 dəqiqədə tez gəlmişdi. Gəlməyəm. Ay, gəlməyəri oturub burada. Çay imkan verir yataqda səhər-səhər. Amma o gözəl səsinizlə oyandı. Allah razı olsun, çox sağ olun. Həqiqətən elə sizin əməkdaşlar da çox gözəl qarşıladı. Gələn kimi kəhliyyotundan bir səkənin çay verdilər. Bacı, ev sizindir, ev sənətkarlarındır, ev gözəl insanlarındır, gözəl qonaqlarımızdır. Doğrudan burada adam çox rahat hiss edir özünü, Allah sizi var eləsin. Mənim ətrafımda kim var hamısı, belə hər kəs öz işini bilsin, öz yerini bilsin, həyat gözəldir. Ay Zülfiyə xanım, səhər-səhər o gözəl ifanıza, gözəl Laçından gələn, buradan Laçından bizi izləyənləri salamlayıram. Thank you.
yanıram, gece gündüz hey yanıram, her azaba katlanıram, demeyerde yutanıram, ölürüm senden öteri, demeyerde yutanıram, ölürüm senden öteri, azılarım senden öteri, ben ölürüm senden öteri, azılarım senden öteri, ben ölürüm senden öteri. İstersen bu dünyanı tanaram senden öteri, sen istersen bu dünyanı tanaram senden öteri, ben ölerim senden öteri, yar ölerim senden öteri, naz ölerim senden öteri, ben ölerim senden öteri, yar ölerim senden öteri, ben ölerim senden öteri, naz ölerim senden öteri, ben ölerim senden öteri. Uyay Allah, ay ne güzel. Mən ölərəm səndən ötərim, mən ölərəm sizdən ötərim, mənim dəyərli tamaşaçılarım, hər birinizin sabahı xeyir olsun. Bu gözəl keçmişimizə qayıtdıq. Bilirəm ki, hər kəsin bir uşaqlıq xatirəsi var evində, kəndində, yaşadığı yerdə. Bugün bir anlıq mən anamı xatırladım, atamı xatırladım, narınçlarımızı xatırladım, Ağdərəmi xatırladım. Nə ol bay Arda, bu nə? Nasıl? Uçduğunu hissedir. Hara uçursan oğlum? Bir tane uçduğun yerini. Uçduğunu mu? Belki sen İstanbul'a uçursan. Göylere mi uçursan? Uzaya gedir. Arda uzaya uçur. Arda uzaya uçur. Geden de kanatlarında beni de apararsan. Məni də götürə bilərsən. Yaxşı. Deməli, bugün çox maraqlı bir günaydın Azərbaycan olacaq. Zülfiyə xanım gözəl ifası, gözəl qonaqlarımız var yuxarıda. Mənə deyirlər ki, artıq qonaqlarımız oturub masa ətrafında. Gözəl ziyafətim, ziyafətim mətbəxi yenə də bugün ziyafət verəcək. Amma bu dəfə Laçından gələn məhsullar, hər dəfə Laçından gəlir. Amma baxdım necə gözəl çiçəklər yığırdı Laçından. Ay, Laçın, lezzet, yox. Lezzetdir, Laçın doğrudan da lezzetdir. Doğru deyil, Neysə, gedək yuxarı. Yoxsa qonaqlarımızdan, bəlkə qonaqlarımızdan kim var orada, bir mənə deyin. Seymur. Ay, Nadir müəllim, sabahınız xeyir olsun. Sabahınız xeyir olsun, gününüz uğurlu olsun. Bağışlayın, Zülfiyə xanımla mən burada yaman yeyib içirəm. Ay, Nadir müəllim, eşidirsiniz məni? Necə eşitmirik, qəşəng eşidirik, lah belə. Deyirəm, gününüz aydın olsun. Sizin də hər vaxtınız xeyirli olsun, gününüz xeyirli, bərəkətli olsun. Həmişə evimizə siz gələsiniz. Süfrəniz necə ki, bərəkətlidir, hər zaman bərəkətli olsun. Vernişinizdə ki, da indi bir başqa da. Hə də, da başqa da. Günaydın Azərbaycan da başqa da. Bütün Azərbaycanın baxdığı günaydın Azərbaycan. Məndən küsmədin burada Laçından gələn yağ, pendir, nə bilim, da nələr var. Eyb yoxdur, yuxarı gətirərəm də. Ya, elə şey olar, sizdən küsmək mümkündür. Amma sacın yanında, Nadir müəllim, bunları yeməyin ayrı bir ləzzəti var. Mən çox sevirəm. Yəni, belə, siz də elə görəm, bu... Belə bir həyətdə təbii olaraq, yəni insanların da bəyəndiyi bir şəkildə süfrə açırsınız və insanlar da o süfrənin ətrafında, yəni əsl Azərbaycan xalqına məxsus zövqlə
Belə bir süfrənin ətrafında əyləşmə əlbəttə mənim üçün də çox xoş olur. Neyiniyək ki, hələ ki siz orada, biz burada görək nə olurdu. Nadir bəlim, Füzulidən siz özdə, yəqin sizin də uşaqlığınız Füzulidə keçib, düzdür? Bəli, bəli, uşaqlığımız olur. Sən Allah, ana, o qohumlarda, bu süfrəni xatırladın da. Çox, çox. Kasıb süfrəmiz var idi, kasıb da deyirik. Amma oradakı indi yoxdur, indi marketdən yağlar nə? İnəyimizin yağı, südü, qatığı, vay vay vay, camış qaymağı, çiyəni yadındadır, çiyəni deməli süddən, yəqin... Axama deyirik biz ona. Yo, yo, Nadir mənim, sizdə çiyə deyirdilər. Bəli, bizdə çiyə deyirdilər. Bizim zonu çiyə deyirdilər. Son o çiyəni qoymurdu anam, bişməmiş biz yəyək ki, xəstələnərsiniz. Onu bişirirdilər, şoru qatırdı onun içinə, bəh, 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 bəh. Orqanikdir, hər şey təbii. Təbii, orqanik. Bu məqamda mən belə baxdım, bayaqlar gördüm, Ağababa qrupu gəldi, Qəşəm usta, qara zurna ilə, davul ilə gəldi. Gəldi, selə buradan başlasın. Burada bir burçatlasın. Ay, sən Allah bilir, qonşuları qaldıraq ayağa, deyəsən qonşular qalmayıb. Gün aydın bütün qonşularıma. Bəh, bəh, bəh! Əminəm ki, yuxudan yeni qalxanlar hamısı bax bu gözəl qrupun, gözəl ifası ilə ayağa qaldırdın. O birilərin ekran qarşısında oturanları deyə bilmərəm, qonşularımız 100% yuxudan qalxdı. 100% hamı qalxdı. Çox xoş gəlmişsiniz. Həmişə siz gələsiniz və sizi dəvət edirəm yuxarı. Nadir müəllim, qonaqlarımız küsəcək bizdən. Gəl gedək, yedin, içdin, Laçından gələn pendir, qaymaq, nə bilim, nələr, hanı mənim oğullarım? Ardam, arınım, gəlin. Onlar da, deməli, o pendirdən, yağdan əl çəkmirlər. Gəlin, gəlin, gəlin. Hə, uzaya uçurdu, görməyəcək. Başlayaq bizim gözəl bir sənətkarımız da var burada. İfası ilə başlayaq, Zahid müəllimin. Gedirik. Gedək. Günaydın, Azərbaycan. Günaydın. Günaydın. Ah, buna bax, ay məhərrəm, bu neyini? Aha, bu da davul gətirir. Bu da davul gətirir. Deyir, gəl, elə dinləyəcəyiniz.
Hamınızı salamlayıram. Mais bizim qrupun rəhbəri Maisi salamlayım. Bugün ama təkdir. Bugün Zahid müəllim sizin qrupdur. Salamlayıram. Hamınızı xoş gəlmisiniz. Zahid müəllimin ansamblıdır bugün. Minnətdaram. Gününüz aydın olsun. Əliniz qolunuz var olsun. İnşallah bugün günaydın Azərbaycanda bizim izləyicilərimizə çox xoş və gözəl bir gün bəxş edəcəksiniz. Buyurun. İnşallah sizi bir gün xanımınızla dəvət edərəm bura. Belə olmaz ey ay Nadir müəllim. Hamınız xoş gəlmisiniz bir daha. Deyirəm ki bir ananız mənə baxır. Hə, baxır. Sizə salam göndərirdim. Harda, hardadır? Bir mən bir Hacı xanım. Məni göstərin. Hacı xanım. Xahiş edirəm Zahid müəllimin bir evləndirək. Çadramı sallam başıma. Oxuya da bilmirəm. Ey, səsim yoxdur Nadir müəllim. İstəyirəm ailə qurasınız, ailəli gələsiniz bura. Bu nətər şeydir ki, Hacı xanım bugünə qədər heç bir şey eləməyib. Bu nətər olur. Çoxlu salam söylədir. Sən də deyir, hələ uşağam, mənimlə yaşım var. Nə deyir? Deyir, hələ uşağam, mənimlə yaşım var. Ya, maraqlıdır, neçə yaşınız var? Bir dəqiqə mikrofonu, 40 nə... Məncə bir... Temur əmiyə deyir, neçə yaşım var? Deyir, kişinin halı soruşun, yaşa soruşun. Əsas odur ki, halınız yaxşıdır, yaxşıdır. Deməli, evlənə bilərsiniz də, ailə qura bilərsiniz. Ailə çox önəmli şeydir, çox önəmlidir. Xoşbəxtlikdir. Düz deyib, bəzi ailələr var, o xoşbəxtlik yox. Mən görürəm, sən axtarıram da, o müzakirələrdə bilirsiniz. Allah ailənin də gözəlini nəsib eləsin. Kişinin də, qadının da ən xeyirlisi nədirsə ailəyə onu, amma mən bəyəxları dedim ki, daha doğrusu dünən dedim ki, bu Zahid müəllim neçənci dəfədir bizə gəlir, bu bir dəfədə gələndə xanımın gətsin. Dedilər, ay xoş gedəm xanım, hələ evlənməyib. Onu deyəndə dəli oldum Nadir müəllim, dedim nətər yəni. Sizin inandırım, Xoşqada xanım, yəni çox insanlar doğrudan təəccüb eləyir ki, Zahid bu yaşa qədər nədən yerəsən subaydı hələ də, amma... Biz bilmirik ki, bilən uca Allahdır da. Yəqin ki, onun bir təqdiri var. O nə zaman bilsə, o zaman da inşallah ki, o ailə quracaq. Xeyirlisindən olsun siz deyən kimi. Bütün yeni ailə quran gənclərə qurduğu ailədə xoşbəxtlik arzu eləyək inşallah ki. Ailə qurmaq olar. Amma gərək də ailə də bir ailə olsun. Xoşbəxt ailə olsun yəni. Xoşbəxt yaşaya bilsinlər. Dünya çünki imtihan dünyası çətin dünyadır. Bu imtihandan da gərək hər insan yaxşı qiymət ala bilmir.
Bu da məsələ var. Gəlin, ən xeyirlisi nədirsə, tamaşaçılarımıza da onu arzulayaq. Necəsiniz? Səhəri necə başladı? Mən gələndə artıq həyətdən, çöldə, o tərəflərdə hayki eşidim. Özü Zülfiyyə xanımın gözəl səsini eşidim. Dedim, hə, bugün burada bayram var. Toy var, şənlik var. Timoli, özü də ki, lap yaxşı Babək bağlamız da onun yanında. Babəkin qrupu da ki, da qrup deyil. Zahid də ki, buradakı gözəl ansambulla. Valla bir gənc evladımız, keçən də bir verişdə bir yerdə olduq da yazıcadır. Seymur, çox yaxşı oğlandı Seymur. Səsi çox gözəl yadımda qaldı o gündən bugünə. Şirin bir səsi var. Çox gözəl. Özü sevənləri də var. Gənc olmasına baxmayaraq, Seymuru sevənlər var. Yəni, bu da məni sevindirir. İnşallah ki, amma bu, bilirsiniz necədir? Gərək baş gicəllənməsin. Ay Seymur. Sevgi, ağac deyir, öncə bunu deyim. Mənim bütün ancaq ata sözlərlə ağzımızı açıb, ağzımızı qapadırıq. Ağac nə qədər bar versə də başını aşağı dikməyi bacarmalıdır. Və bu dünyada mənə görə ən gözəl xarakter, xüsusiyyət sadəlikdir. Sən nə qədər öndə olsan da, nə qədər zəngində olsan, ən yüksək görəvdə də olsan, gözəldə olsan, indi bilmirəm də kim üçünsə Allah nəsə verib də hər kəs üçün. Mütləq sadəlik olmalı. Mən bir pünhandır, budur, bir də şöhrətdir. Bunların üçün də çox istəyirəm, bilirsiniz niyə? İçi də çox sadədir və üçü də inşallah belə davam edərlər. Yəni, əslində bu olan uğurudur. Bu xəsiyyət də varsa, səsləri də varsa yerində, deməli, bu onu göstərir ki, inşallah ki, insanların sevgisini, məhəbbətini qazana biləcəklər. Yox, əgər ki, səslərinə güvənib, özlərinə güvənib, nəsə, bir şeylər eləyəcəm deyəsə, bir bağlaca, uzaq olsun, təkəbbürə qapılsalar, artıq bu onları yaxşı bir ünvan aparmaz. Elə deyil. Doğrudur. Ona görə də ən gözəli Allahın sevdiyi qulları deyir, hər zaman təkəbbürlü olarlar, təkəbbürdən uzaq olarlar. Uzaq ol. Çox belə səmimi olarlar. Yəni ki, hər şeyin yaradısı var. Bəli, bəli. Çünki bir ancaq təkəbbürlük uca yaradana məxsusdur. Ona hər zaman şükür eləyək. Çünki qullarımızın çox gözəl dediyi bir deyim də vardır ki, yəni ki, Allahın sevdiyi qullar bilirsiniz kimlərdir deyir. Allahın sevdiyi qullar hər zaman şükür etdirdiyi qullardır. Amma sevmədikləri hansıdır? Səbirsiz və şükür etməyi bacarmayan naşıq insandır. Şikayət etdirdiyi qullardır deyir. Kimlər ki şikayət edirsə, deməli Allah qorusun, Allah o insanlardan uzaqdır sevgisi. Bu çox təhlükəli bir şeydir. Allah sevdiyi qullara şükür etdirər, sevmədiklərinə də şikayət etdirər. Hər zaman şükür edirik Allahın verdiyinə. Bu nazi neymət nə varsa, hamısı Allahın deyilmi? Biz Allahın məxsus deyilmi? Hacı, sən bilirsən bu işləri. İndi, əlhəmdülillah, Hacılar Pusal Həz ziyarətində, Zilhicə ayının. Ay, Allah yanımsın ziyarətini qəbul eləsin. Amma mən hər zaman bilirsiniz nə deyirəm, Nadir müəllim. Allahdan gələn dərdə də, sevincə də, bax belə əl açıram. Çox şükür. Allah bir şey bilir ki, dərdi də verir. Xoşbəxtliyi də verir, huzuru da verir. Onun bildiyi bir şey var. Dərd də gəlirsə, huzuru, sevinci necə qarşılayıramsa, dərdi də elə qarşılayıram. Çünki onu kim verib? Allah veribdir. Allahın bir bildiyi var. Deməli, irəlidə daha böyük bir xoş gün üçün məni bu imtihandan keçirir. Mən məsələyə hər zaman belə baxıram. Hər dəfə deyirlər ki, sən çox güclüsən, hər dəfə yıxılıb qalxırsan. Bəs yıxılandan sonra təkrar qalxmaq, mən deyirəm ki, mən bir dəfə çox gənc yaşlarımda naşükür olmuşam. O, bu, mən artıq Allahın verdiyi nə varsa ona şükür edirəm. Hər dəfə yıxılanda deyirəm, çox şükür, ay Allah, məni yıxdığın üçün sənə təşəkkür edirəm. Çünki bilirəm ki, o yıxılmanın bir qalxışı var və daha böyük bir qalxışdır. Ona görə hər yıxıldıqca, inanın, bəlkə də tamaşaçılar, bir çoxlar bunu biz adətən öyrəşmişik də deyir, kamera önündə əsla elə deyil, məni yaxından tanıyanlar da bilir. Hər aldığım zərbədə o zərbənin, o yaranın iniltisi altında demişəm, çox şükür Allahım, mənə bu zərbəni verdim. Hər dəfə o sonucu da görəndə yenə demişəm, çox şükür ay Allah, sən məni yıxdın və qaldırdın, çox şükür. Hər yoxuşun bir enişi də var. Əlbəttə. Hər qaranlıq gecənin biz... Aydın sabahı da var bir axır.
hatta gözden akan o yaşın siz bilmezsiniz. Onun hemen göz yaşının sevinç dolu yaşı da vardır yani ki. O sevinçten de yaş akır insan gözünün. Elbette. Öyle değil. Elbette. Ona göre de Allah'ın hikmeti çok büyüktür. Sonsuz Allah güzel günler nesip etsin bütün izleyicilerimize. Bugün ben bu beni de tek karşılayacağım çünkü doğuş beyin işi olduğu için bugün yoktu. Bəli, bəli, deyirsən hardasın? Narahat olmayın, harda olsa da. Ya axtaran tapar, hoş gedem ama iş olduğu için, təcili iş olduğu için yoktu. Seymur, hansı mahnı oxuyacaksan bize? Ay Seymur. Seymur, mikrofonum var mı? O kadar utancaktı, nadir mənim. Mən də salamlayıram qonaqları. Bilmirəm ki, nə oxuyum. Nə oxuyasın? Nə istəyirsiniz? Sildim sənin oxu. Yox, onu istəmirsən. Yaxşı, onu sonra oxuyarsan. Hansını oxuyur? Deyir istəmirəm də, silməyib bizi. Hələ təzdən yazın. Nə bilim, nə istəyirsiniz? Deyin, oxuyum. Sen de öyle, bu, ben o kadar yüzü yumuşağım ki nadir müəllim. O kadar çünkü sen aktaramda yok heç, günaydında. Günaydında evimdi deyə insanların kalbine değmirəm. Bu da gelir, sen baxıram, sen toylarda zaten da sildim mənini oxuyursan, mənə gələndə deyirsən ki oxuya bilmirəm. Toyduca məcbur oluram, oxuyuram. Görürsən, mən çünkü necə? Çünkü deyə bilmirəm ki, mən bir dana çıxım çölə zəng vururum, görüm icazə verir ya yox. Bak indi tamaşaçılar istesem ben neyim? Bu da məcburiyyətdir de. Tamaşaçılar yazır ki onu oxusun. Bilim, yani bəstənin sahibi deyir ki efirdə oxuma. Yaxşı de, oxuma. Ne deyə bilərəm? Başka bir mövzu da artık. Da ne deyə. Ama mən olsam sənə deyərdim ki oxu. Halallıq almışsan sana. Çünkü halallıq Seymur. Sən neçə yaşın var oğlum? 22. 22 yaşın var. Hətta mənim böyük oğlumdan da neçə yaş balacasan. Ümumiyyətlə bütün məsələlərdə halallıq alın. Adicə bir evə girdim, bir evdə sənə bir stəkan su versələr, o suyu içib, o stəkanınızı yerə qoyanda da halallığınızı alın. Çünki halallıq çox önəmlidir. Halallığı almadığın heç bir işdə uğur yoxdur. Müvəqqəti Allah başını belə gicəlləndirər, elə bilərsən uğur var. Amma o qaldırır ki, möhkəm çırpsın yerə. Ona görə mütləq halallıq alın. Bəlkə də sən vaxtında məsləhətləşsəydin, belə olmazdı. Amma inşallah ki, daha gözəl mahnıların olacaq. Hər şey əla olacaq. Yaxşı, yeni qoşulanlar var. Elə ki, Babək kimi qonşularımı necə qaldırdı Babək. Elə sən də bütün tamaşaçılarımızı gözəl şən bir mahnı ilə oyat yuxudan. Günaydın Azərbaycan de. Və bu arada bugün çox maraqlı bir günaydın Azərbaycan olacaq. Qonaqlarımız gəlməkdə davam edir. Ən sevdiyiniz ən sevdiyiniz qonaqları çağırmışam. Qaynar xəttimizə də yazın. Nadir müəllimlə, Zülfiyə xanımla, Zahid müəllimlə və gələn qonaqlarımızdan hansı ifaları istəyirsiniz? 050-825-3502 də əlaqə nömrəmizdir. Yazın, zəng edin, sizi sevirik. Qartal olum göylərində uçun mən, yağış olum torpağına çilənə, yağış olum düzlərinə çilənə, yapıb yandıranım laçınım məni. Qartal olum göylərində uçun mən, duman olum torpağında sürünə, yağış olub düzlərinə çilənə, yapıb yandıranım laçınım mənim. Laçınım, laçınım, vətənim mənim. Laçınım, laçınım, torpağım mənim. Laçınım, laçınım, vətənim mənim. Laçınım, laçınım, torpağım mənim. Limon çətimiş torpaq əsrəti, uzadan sərin su yayla qəsrəti. Aman, aman. Limon çətimiş torpaq əsrəti,
yarpaq əzrəti Zadan sərin su yaylaq əzrəti Ağlayan çağlayan həkər həzrəti Sevincim kədərim laçınım mənim Ağlayan çağlayan həkər həzrəti Sevincim kədərim laçınım mənim Laçınım, laçınım Vətənim mənim Laçınım, laçınım Torpağım mənim Laçınım, laçınım Öz elim mənim Laçınım, laçınım Vətənim Kədərim laçınım mənim Allahım sınaqsa bəs eylə daha Ürəy dözməyibdi naləyə Özüm gedənməsəm səsim dallara Həsrətim kədərim laçınım mənim Laçınım laçınım vətənim mənim Laçınım laçınım Torpağım mənim Laçınım, laçınım Öz elim mənim Laçınım, laçınım Vətənim mənim Ayman çətinmiş Torpaq əzrəti Uzaqaq sərin Su yaylaq əzrəti Sevincim kədərim laçınım mənim Ağlayan çağlayan həkər həzrətim Sevincim kədərim laçınım mənim Laçınım laçınım öz elim mənim Laçınım laçınım vətənim mənim Laçınım laçınım vətənim Devam edeceği kanalı değişmirsiniz. Bugün çok maraklı günaydın Azerbaycan ve çok maraklı konaklarımız var dostlar. Ona göre de kanalı değişmirsiniz ve kısa bir ara. Ay can. Ve bir de bakıram sağ tarafta Talip. Sol tarafta Ağa Mirza. Güzel insan. Buyurun. Buyurun Ağa. Buyurun, hoş geldiniz. Duz xeyir olsun. Tabağınız xeyir olsun. Talib'la mən necə qarşılayırıq sizi? Həla necə, necə, bax necə. Sən Allah, bu süfrənin arxasında necə olaram, ay ağa? Salam əleyküm. Ay ağa, necə olaram mən bu süfrənin arxasında? Ləzzət. Ancaq ləzzət, ancaq ləzzət. Hə, deyil.
Deyirəm pendir, çörək, kərəyağı. Ay Allah, bu günə şükür, Laçından gəlib bunlar. Şükür, ay Allah, bu günə şükür. Deyirəm bir 3 il, 4 il, 5 il, 10 il əvvəl oturub. Ağa, harada istəyirsiniz oturun. Ağa, bir 10 il, 15 il əvvəl heç ağlımıza gələrdi ki, Laçından pendir gələcək, yağ gələcək, ay talıb. Sən də getdin, biraz yaxınlaşdın da Laçına getdin. Yox, çox çəkindi ağlımıza gəlsin, aləmlərin Rəbbinə şükür olsun. Bu günü Allah Taala bizə qismət elədi. Şükür olsun aləmlərin Rəbbinə. Vallahi. Əla, qəşəng, gözəl. Götürün yeyin. Özdə qız da Laçın, qız da Laçınlı. Bəh, bəh, qız Laçınlı, yeməklər Laçınlı. Nə deyirsiniz? Mən elə bayaqdan yeyirəm. Təşəkkür edirəm. Sabahınız xeyir olsun. Çox sağ olun dəvətə görə. Əslində bir inan var idi içimizdə. Mənim 2019-cu il idi. Məyadımdadır ki, biz dostlar oturmuşduq. Mən özüm siyasi sahəni bitirmişəm Bakı Dövlət Universitetini. İxtisaslı politoloqam yəni var. Düzdür, məşğul olmuram, amma... Politoloqsan? Bəli, bəli. Daim izləyirəm. İlk dəfə eşidirəm ki, sən politoloqsan. Bəli, bəli. Mən deyim üç nöqtənin işçilərinə politoloq kimi, emin, politoloq kimi talıb talidən məsələlərə, daxili və xarici məsələlərə... Daxili yox, geopolitikayla çox maraqlanıram. Aha. Çox maraqlı gəlir. Sən Allah, bu Ukraynanın axırı nə olacaq? Mənim sevdiyim ölkədir o. Hələ uzanacaq, hələ uzan çəkəcək. Hələ neçəyə çox, uzanacaq? Yəqin ki, bir iki il çəkəcək hələ bu məsələ. Elə istəyirəm gedəm, Ukraynadan bizi izləyənləri salamlayım. Ağa, inanırsınız, şəhər və şəhər, qəsəbə, kəndlər və kəndlər, axtarışlarımı orada o qədər gözəl. İnanırsınız, bəzən mən xatırlayanda Ukraynanın o şəhərlərini, o getdiyim qəsəbələri, kəndləri ağlayıram. Orada bir dənə dağılan bir yer görəndə elə bilirəm, ürəyim parçalandı. Çünki mənim Sənaxtarramın ən böyük və ilk deməli qrup, könüllü qrupu Ukraynada yaranıbdı. İlyas müəllimi buradan salamlayıram, öpüb bağrıma basıram, deyirəm ki, haqqını halal elə İlyas müəllim. Nə qədər belə səfərlər getdik, trenlərdə, qatarlarda, günlərlə, yollarda 500, 600, 1000 kilometr məsafələr qət etdik. Nəysə, bunu da öyrənmiş olduq da ki, Talib Talib politoloquymuş. Politoloq deyiləm, politoloq ixtisasını bitirmişəm. Hədə bitirmişəm, daim proqnozlar da verirsən. Yox, bilmək, təxminə bir fikirləşdik ki, çünki o gec-tez olmalı idi bu. Yəni ki, çox şükür. Çox şükür ay talıb, qadan alım. Mən də siyasətdən yazmışam, jurnalistəm, yazılı mediadan gəlmişəm televiziyaya. 16 il bir qəzetdə baş redaktor və gündə bütün sahələr üzrə 200-300 min yazını redaktor edən adamam. Ona görə analiz təfəkkürüm var da. Mən ən xırda şeyləri anında analiz eləyirəm və tez qərar verə bilirəm. Sən də qurban olum sənə. Neçə dəfə nişanı qaytardın. Bəs sən bunları fikirləşmirdin. Hər şey analiz edə bilərəm, amma şəxsi barədə uzaq görənim yoxdur. Şəxsi həyat barədə. Elə mənim. Yaş gedir, qardaş. Seçim eləmək çətinləşir. Çətinləşir. Oğlum 5 il əvvəl daha çox şey eləyirdi. İndi ona seçim yəni çox çətindir. Yəni bugün bəyəndiyini sabah bəyənmir. Yəni, tamamən fikirləri dəyişir. Ailə qurmalıdır, ağa, düz deyil. Bəli, bəli, bəli. Sən o şey gecikmisən. Əlbəttə gecikmisən. O şey gecikmisən, ləb çox gecikmə də. Bəli də, bu neçə yaşın var, qardaş? 42. Nə? Vaa! Deməzdim, qardaşımızda. Düz deyil, mən bir 25-26 yaş verim, amma elə deyil, ağa, yaş keçir, 42, Zahid orada evlənməyib. İndi çıxıb görəcəksən, oturub da... Ondan sonra, sən burada, ay qardaş, bir qəşəngdə müğənnilər var, baxıram, görürəm ki, duetlər də oxuyursan, elə biri ilə evlən. Müğənni ilə mi? Nə olandı? Yox, mən də çətin xasiyyətim var, bilirəm, artıq onu dərk edirəm ki, özümdə gələk biraz müəyyən xarakterləri də düzəldəm. Çünki inanmıram, yox, müğənni ilə evlənəm, elə bir şey olar. Niyə, nə olub ki? Bilmirəm, bilmirəm, səbəb açıqlaya bilməyəcəm, amma inanmıram, elə bir şey olsun. Valla, yəni, mən əgər ürəyimə, sən ürəyinə oğlan olsam, kişi olsam, ürəyimə yatan olarsa və təbii də ki, bir qadın olaraq o qadın keyfiyyətləri də olarsa, anında heç nəyi düşünmədən ailə qurardım. Əlbəttə, elədir. Çox vaxtı demirəm ki, heç vaxtı belə, amma deyirəm ki, inanmıram. İnanım gəlmə, amma hər şey olabilir. Sənə bir şey deyim. Bu həyatda
Heç vaxt söyləmə. Heç vaxt demədim. Allah heç vaxt dediyinlə səni sınağa çəkir. Mən demədim. Mən də bir zamanlar heç vaxt söyləyərdim. Amma Allah elə şeylər eləyir ki, mən görürəm və bir daha o sözü demirəm. Heç vaxt sözünü demirəm. İndi yaxşı, qardaş, müğənni ilə evlənmir Talib. Ailənin seçdiyi ilə evlənmir. Yaxşı, bəlkə mən seçim. Mən gedim çadramı salım birin zaman. Ola bilər. Çadramı sallam başıma. Gedib sənə. Niyə də yox? Vallahi niyə? Böyük məmuniyyətlə. Mən harada yuva qurulursa, ailə qurulursa, ora oynaya gedərəm. O istəyir mənim öz övladım olsun, istəyir qardaşım olsun, istəyir də evimizə gələn dostumuz, sevdiyimiz insanlar olsun. Bundan ailə qurulmasına kömək edən insandan xoşbəxt insan məncə yox. Çünki yuva qurmağa yardım edirsən. Bəli, bəli. Ailə qurmaq düz çətin deyil, amma sonrasını fikirləşirsən ki, doğrudan da xoşbəxt olasan, bütün ömür keçir, çox məsuliyyətli bir addımdır. O baxımdan yaşa doldursa daha məsuliyyətli addım atmağa çalışsan, amma görürəm ki, yox, çox mükəmməliyyətçilik də gətirib sonda. Bəli. Tək qalmağa çıxardı. Biraz boş buraxmaq lazımdır. Biraz mükəmməl olmaq lazımdır. Sənin də xarakterin mənim kimi elə belə deyil. Ha, yaman sərt xarakterin var. Biraz dəyiş. Çalışaq inşallah. Biraz dəyiş. Dur oxu. Mən də ağanı götürüm, qalxım yuxarı. Bəli, gözəl, bəli. Gözəl bir ifanla, Talibin ifası ilə Talib sevərlər. Günaydın. Ətrafımda doğmalarım olanda. Başlayırıq efirdəyik. Efirdəyik Talibin gözəl mahnısı ilə. Ağa, xoş gəldiniz. Çox sağ olun. Ağa, bax elə sizin gəlişinizə deyirəm Nadir müəllimin gözəl bir ifasını alaq. Nə deyirsiniz? Bəh, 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 bəh. Mahnının da adını bilsin nədir? Gəldin. Gəldin? Xoş gəldiniz evimizə. Nadir bəyin ifası ilə davam edirik. Günaydın Azərbaycan. Çiçəklərdəki haləm kimi gəldin, bir qan bahası baxcam aləm kimi gəldin. Sənincə çiçəklərdəki haləm kimi gəldin, bir qan bahası baxcam aləm kimi gəldin. Aldın nə ucaqdın məni əflak özünlə, indikdə müqəddəs yeni aləm kimi gəldin. İndikdə müqəddəs yeni aləm kimi gəldin. Aldın nə ucaqdın məni əflak özünlə, indikdə müqəddəs yeni aləm kimi gəldin. İndikdə müqəddəs yeni aləm kimi gəldin. Gəldin, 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 gəldin. Aləmlərə bildir ki, xəlil heç zaman ölməz. Cünumcuna əbsunlu bir aləm kimi gəldin. Aləmlərə bildir ki, xəlil heç zaman ölməz. Cünumcuna əbsunlu bir aləm kimi gəldin. Gəldin, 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 gəldin. Cünumcuna əbsunlu bir aləm kimi gəldin. Geldin, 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 geldin.
yakınlarım da uzaklar gelip mem sözümün öşür maraklar gelip gör nece hürmetli konaklar gelip gör nece hürmetli konaklar gelip seher seher keyfi damak bizdedir seher seher keyfi damak bizdedir. Verdem bizi konak çağır verdi şehirden bizi konak çağır verdi şehirden bizi ay Allah'ım sakla nezerden bizi kabiliyet bizde kanacak bizdedi kabiliyet bizde kanacak bizdedi seher seher keyfi damak bizdedi seher seher keyfi damak bizdedi. Kelam bakıllar bize, ben bilirim haşam bakıllar bize. Hel hazırda yaman bakıllar bize. Gör nece bir gün gül ayak bizdedir. Gör nece bir gün gül ayak bizdedir. Keyfeliyim keyfi damak bizdedir. Keyfeliyim keyfi damak bizdedir. Yeah.
xoşbəxt yaradıb tuzamam bizləri. Muharibədə gördü yaman bizləri. Qoytanasın bütün cahan bizləri. Qoytanasın bütün cahan bizləri. Cənnətə bənzər Qarabağ bizdədir. Cənnətə bənzər Qarabağ bizdədir. Keyf edeyim keyfi damaq bizdədir. Keyf edeyim keyfi damaq bizdədir. Qonaqların quzu kəsərəm boyuna, talıbı gərək dəvət edək oyuna. Talıbı gərək dəvət edək oyuna. Oyun olsun yıxışaq onun toyuna. Oyun olsun yıxışaq onun toyuna. Sən axı evlənməlisən qardaşım. Sən axı evlənməlisən qardaşım. Valla ay Nadir mənim, Allah arzunuzu gerçəkləşdirsin. Allah Talıba, Zahidə, gözəl ailə nəsib eləsin. Belə getsə, çadramı sallam başıma, ikisini elə birdən gedəcəm. Bir dəfə əlik gedim də, ikisini də birdən... Bunu da özə həll eləsə, həll eləsə. Bax, mən deyirəm evdə. Nə Hacı xanım həll eləyəcək, nə də Talıbın ailəsi. Bunlar ikisi də artıq yaş keçəndən sonra... Nənəm həmişə deyirdi ki, çalışın ki, oğlanları 28-dən o tərəfə saxlamayın. Çünki onları sonra evləndirmək çox çətin olacaq. Valla, mən elə baxdım, 42, 49... Gəl, əyləşə. Ay, Nadir müəllim, keçən il sizin evdə xeyir iş var idi. Siz Allah, qarışdınız məsələyə, yoxsa ürək istədiyini aldı? Mikrofon. Böyüklərin xeyir duası olmasa, xoş edəmək. Xanım, deməli bu iş, siz bəyək dediniz axı, gərək böyüklərin halallığın alasan, onu xeyir duasını alasan, bütün işlərdə belədir. Onda o işdə bərəkət olar, uğur olar. Mən belə görmüşük biz böyüklərimizdən, axsaqqallarımızdan, ağabeyçəklərimizdən. Xüsusən də yaşlı analarımızı, analarımızın xeyir duasını almaq çox önəmlidir. Çox, çox, çox. Bu gəlin, hamınız bir yerdəsiz, yoxsa onların ayrı? Ayrı, ayrı. Nə yaxşıdır? Amma yaxınıq da, yəni ki, bir demək olar ki, məhlə. Mən də deyirəm, oğlanlarımın içində el eləməliyəm ki, demişəm ki, doğuş, mənə elə bir ev biz uşaqlarımız üçün eləməliyik ki, biz orada olaq ana ev, sonra qıraqda bir ev, o tərəfdə bir ev, amma həyat evi mən yaşaya bilmirəm, çünki o qutularda yaşaya bilmirəm. Və oradan baxım o gəlinə, buradan baxım bu gəlinə və idarə eləyim. Mən sizə açıq deyirəm, mən idarə etməliyəm. İdarə etməsəm Nadir mənim. Bilirsiniz niyə? Əvvəl elə düşünmürdüm. Amma bu sən axtarıram mənə nətər.
Böyle biraz da gerek, ben gerek ya sen aktarım tamamen beynimden çıkarım, gedim bir psikolog yanına, gedim orada geçen bunu tamam unudum başlayayım. Ya da ki gelinler, oğlum hamısı nezaret eləməli. Hoş geldin hanım, hem de bu sizin analık misiyasınız var ki o içerinizde var. Siz belə hissediyorsunuz. Belə duyursunuz. Çünkü evlatlarınızın xoşbəxtliyi sizin elə özünüzün xoşbəxtliyinizdir. Üzünüzün gülüşüdür. Her zaman, her səhər oyanında biz nə arzularına oyanırıq ki Allah'ım bizi, evlatlarımızı bizim arzu etdiyimiz kimi, yani onları xoşbəxt görmək arzusu ilə her zaman Allah'a əl açıb dua eləyəndə biz bu arzularla həmişə. Allah da duaları işidəndir. Şübhəsiz ki, Allah'a sonsuz hamdanalar şükürlər olsun ki arzuları işidər və qəbul edər. Biz de her zamanki kimi, elə bu burada əyləşən insanlar da bu arzu ilə yaşayır. Dünya müfəqqəti dünyadır. Ona görə də çalışıb bu dünyanı Allah'ın bəyəndiyi şəkildə yaşamaq. Çok onun rızasına uygun ömür sürməliyiz. İndi siz karışmırsınız ya, ama bu kaynanalar var. Mən biraz o görsün temadan uzaqlaşır. Temadan uzaqlaşsa mən də gəlirəm temanın üstü. Elə bilirəm səni axtarıram da. Yani bu dəqiqə o gedir mən gedirəm. O gedir mən gedirəm. Zülfiyyə xanım. Kaynana sol tərəfindədir. Sol tərəfdə kaynana. Onu mikrofonu yavaş yavaş geçirin. Var var mikrofon var. Narahat olmam. Daha size sual vermeyeceğim. Vallahi mən kaynana bir ana deməkdir. Əgər herkes anasını sevirsə də kaynanasını da sevməlidir. Özüm elə deyil. Kaynanan qoyur ki gəlin yaşasın. Oğlunu mən görün mənə bax hələ evimə gətirmişəm. Elələri də var. Elə birinci özümdən başlayıram. Deyirəm ki evi ortada öz evimdir. Qıraqda gəlinlərin evi ki belə hər gün səhər binokulla axşam belə bağlardılar. Qaynanalıq hissidir də. Bölüşə bilmirik oğlumuzu. Valla bizdə də məsələn bir yerdə olduq 5 il. Sonra Babəkir öz evlərinə. 5 il bir yerdə. Amma inanın ki o 5 ildə kimsə deyə bilməz ki bizim aramızda yalnız zərrə qədər narahatçılıq olsun. Vallahi, hər səhər duranda gəlin mənlə elə bil ki təzə gəlibdir, gəlir, görüşür, öpüşür, o qədər mehriban. Yox, bir dənə tək oğlum var. Onu da niyə ayırmısan? Yox, bir binadayıq. Bunlar deyirəm, ona görə rahat danışır. Yox, ana, belə də olsa, yenə, mən elə bilirəm ki, sərbəst olsalar daha yaxşıdır. Çünki mənim, üzr istəyirəm, yoldaşım çox abırra insandır da bu insan. Xahiş edirəm onu bir aşağıda gedibdi. O getdi çünki dedim mən gedib. O getdi mən gedib. Dedim babəklə gələrsən. Bildi ki xoş gedəm onu gördük. Çünki o insan evdə üzr istəyirəm. Yəni sarışqasız gəzmir də. Mümkün deyil. Gəlinin yanında elə gəzə. Ona görə də görürdüm ki narahat olur. Yalnız spartil şalvar geyməzdi o gəlinin yanında. Görürdüm çox narahat olur da. Necə indi belə ailələri eşidəndə mən necə sevinirəm. Bir dəfə necə çox sevinirəm. Təsəvvür eləyin ki o vaxtda hələ Babək evlənməmişdi. Hələ elə bir təzə elə bir fikrə düşürdük ki Babək evləndirək. Bir gün ona jurnalist sual verdi. Bir veriliş gedirdi. Yoldaşıma sual verdilər ki necə qız axtarırsınız da Babək üçün? O dedi, valla, nə bilim, səmimi olsun, yəni sadə bir insan olsun, yəni olana şükür eləsin, belə bir qız axtarırıq. Dedi, valla, çox çətin olacaq. Nəsə, jurnalist belə dedi, dedi, düz deyirsiniz. Əvvəllər, dedi, analar qızların cibinə daş qoyurdu ki, daş dillənsə, sən də dillən. İndi diktofon qoyurlar ki, qaynanan. Ay, nə gözəlsin. Ay, bu sözü mən sən axtarıram da, icazənsən istifadə edəcəm. Dünən mən bu məsələyə toxunmuşam ki, bu telefonu çıxardan nə deyim sənə? İndi evdə dədə balanın səsini, bala dədənin səsini, ana qızın səsini, qız ərin səsini, ər nə bilim, arvadının səsini. Biabırçılıqdır, belə şey olar. Hamı bir-birinin səsini yazır. Hamı əlini alıb bir telefon, sabah məhkəmədə tap-tap qoyurlar, mən dəhşətə gəlirəm. İnanın, bəlkə də buna tamaşaçı inanmayacaq. Mən artıq sosial şəbəkələrdən, telefondan
böyle bir siz necə bir antipatiyam yaranıb. Çağ, indi özümə söz vermişəm ki, tətildə bir dənə istifadə eləməyəcəyəm. O qədər bir də görürəm, məsələn, talələr müzakirə edirik də Nadir mənim. Deyir, xoş qədəm xan, məndə səsi var. Tap səs gəl. Ay, necə səslər eşidirəm. Deyirəm ki, bunu bir bilirdin, səsi yazırsan. Deyir, yox. Deyirəm, bəs bu nə qədər ədəbsizlik. Sən adama demədən onun səsini yazırsan. Məsələn, bizim iş telefonlarımız var. Zəng gələndə, hansısa məsələ ilə bağlı suallarımız olanda biz qarşı tərəfdəki şəxsə xəbərdarlıq edirik ki, səsiniz qeydə alınır. Bəlkə adam narazı olmayacaq. İndi düz deyirsən, ay bacı, bu sözü mən deyəcəm. Əvvəl gedəndə evdən qız çıxanda daş qoyur. Analar qızın cibinə daş qoyurmuş ki, bala, daş dillənsə sən dillən. İndi qızları evdən yola salanda diktafon qoyurlar ki, indi yox, nə desə yazdır. Qoyurlar. Adını çəkmirəm telefonun. Son model telefon qoyurlar ki, həm çəkərsən, həm yazarsan. Ama şükür Allah'a ki bizim ailədə elə bir problem olmadı Allah'ın şeyini. Yani ki eşitdilər bundan sonra elə daş koyarlar. Daha koymazlar. Olmaz yani. Sülfiyyə xanım özünüz. Böyüyün küçüğün yerini her zaman bilmək. Atanın haqqını her zaman savunmaq lazım. Yani gözləmək lazım. Kimler ki böyüyünə hörmət edər, deyir ki yerdəkilərə hörmət edin ki göydəkilər de sizə mərhəmət etsinlər yani. Bir de Nadir Məlim, indi ailələrdə söz də olar, söhbət də olar. Bu sözsüz. Yəni kim, bax, hər şey göründüyü kimi deyil. Hamının evində sözü də var, söhbəti də var. Önəmli olan odur ki, o sözü, söhbəti öz komanda, öz yuvanda həll edəcəksən və güzəşdə getməyi bacaracaqsan. Belə götürsə gərək mənim anam, mən o gün anama deyirəm, o, çünki bizim gözümüzün önündə olub, bax, deyirəm ki, yaxşı ki, indiki zamanə yox deyil. Yoxsa sən hər gün qaçardın, biz də sənə atlarardın. Çünki o qədər söz söhbət var, amma hər dəfə anam, yəni necə, qızlarına da elə yola saldı, çox şükür. Yəni bütün an, bizim öz adət ənənələrimiz var, əziz analar. Əziz qaynanalar, indi mən çox sevindim ki, Zülfiyyə xanım dedi, 5 il mənim evimdə olub, 5 il söz söhbət olub. Çünki bilirsiniz, evin xarakterini öyrənməlidir. Ona görə. Yox, valla, elə qohumluq, yəni gediş-gəlişimiz yox idi, xoş qədəm xanım. Elə gediş-gəlişimiz yox idi, düzdür. Atası daim oğludur doğmacan, ama belə gediş-gəlişimiz. Dayısı oğlu gilə gedib gəlmiş. Yox, bilirsiniz nə tərif. Bəs Babək qızı nə tərif gördüm? Toyda görmüşdü. Bir dəfə toyda, toyda görmüşdü, bəsində bəyənmişdi, sonra biz məsləhət elədik ki, bəs Babək, sən ölməyəsən. Amma bir şey deyim. Amma özü Babək, mənim kürəkənimdir, o qızımdır. Bu ma ondan şeydir. Ay maşallah. Allaha and olsun. Amma qaynanalar kürəkəni qızdan çox istəyir. Bax, iş budur. Mən bunu demək istəyirəm. Baba, mən həqiqətən elə bilirəm ki, mənim gəlinim çox üzr istəyirəm. Özümdən yaşlı böyüklərdən. Elə bilirəm ki, mənim doğma balamdır. Bu ma ondan sərtdir nəyin ki? Qısaca ola, siz nə demək istəyirəm? Əslində bu ailə məsələlərini çox da ictimailəşdirmək, yəni efirdən danışmağa mən çox da tərəfdarı olmuram. Amma qısaca onu demək istəyirəm ki, ailədə əgər söhbəti varsa, bunun məhsuliyyətini böyüklər daşıyır. Təbii ki. Kiçiklər səhv eləyə bilər, elə deyək. Yəni ki, bu qaçılmazdır. Yəni onlar uşaqdırlar, həyətə yeni başlayıblar, yeni adımları, yeni yürən körpə nə olar? Yıxılar da, eləmi? Tez-tez yıxılar. Ona görə böyüklər bu işdə daha ciddi olmalı, daha səbirli olmalı, hər zaman tövsiyə verməli. Sinirlər gəriləndə onlar odun üstünə necə ki su tökərsən sönsün deyə çalışıb bu yöndən yəni ki gəncləri hər zaman sakitləşdirməli. Ay oğlum, ay qızım, bu da olar, o da olar. Nə bilirsən, bəlkə bu işin, o işə də elə xeyri var, sizin xoşbəxtinizə bir səbəbi var. Güzəşdə getməyə bacarmaq lazım. Ona görə də ən gözəli bilmək lazım. Bir də ki, oğuldur, qızdır, fərqi yox. Deyir, oğul bir neymətdir, qız da Allahın bir nəyidir? Mərhəmətidir. Çox şükür. Allah çox şükür olsun. Ağamız, yəni iki qız atası. Allah xoş bəxt. Ailə qruplar da. Bir ailə ilə deyir, bir yox. Allah xoş bəxt eləsin. Çox sağ olun. Ağa, necə qaynatasınız? Elə ancaq qaynanalardan danışırıq. Bizim biz... Şairimiz var deyim, Allah rəhmət eləsin, biraz güldürək sizə də. Gəlindən yazmışdı, deyir, o gün evə gəldi gəlin, yaman oturdu durdu gəlin. Qaynanaya bir-ki qokus yaxşı-yaxşı vurdu gəlin.
baldız kaçtı milisiyaya, gelin bizi kırdı gelin. Molla Mehmet demişti falan. Allah hoşbəxt eləsin. Siz güzel bir söz işlettiniz. Güzel lazımdır. Mən bu yaşımda, bu günümde, valla her gün deyirəm ki, çalışım sərf eləmiyim, görsən ki, haradasa sərf elədim. Bir-biri için güzel keçmək lazımdır. Sərf eləmişəm, öldürməyəcəksən ki məni. Bağışda kardeşim, sərf eləmişəm. Bir dənə bağışda sözünü demək çox insanlar için problemdir. Çoxları için problemdir. Qürur məsələsi. Bəli. Qürur məsələsi. Səhv eləmişəm, üzr istəyirəm səndə. Söz qutar deyib. Bütün bunu ilə silinir her şey. Allah bütün ailələri bütün her şeyin başı insanlar. Bəli, bəli, bəli. Dürüstlükdür. Mən deyərdim ki, ən böyük biclik, mən demirəm, bunu atalar deyib, ən böyük biclik dürüstlükdür. İnsan səhv edə bilər, amma biri var onu gizlədəsən, biri də gəlib açıq-açıq deyirsən ki, ağa demiş, əzizim, mən bu səhvi eləmişəm, bağışla məni, bitti getdi yəni. Heç mən inanmıram. Allah bağışlayansa bəndələr kimdir ki? İnanmıram, Azərbaycanda elə kəs olsun ki, desin, bağışlamıram. Bir daha bunu deyilən bağışda səhv eləmişəm. Allah bağışlayandısa bəndə nə kərar. Biz bir də bir şey deyim, boşanmaların o statistikasına hər dəfə mən baxanda çox üzülürəm. Və Allah hər bir insanın qarşısına, birinci növbədə valideynlərin qarşısına xeyirli övlad çıxartsın. Onlara da xeyirli ailələr nəsib etsin və qısa bir aradan sonra davam edəcəyik. Kanalı dəyişmirsiniz. Günaydın Azərbaycan. Deməli biz, Arda, mən, ondan sonra Doğuş bəy, ailəmizin bütün üzvləri Nigar xanımı sevirlər. Özə Nigar xanım da gəlib, bəs qucaqlayın onu, gələcəkdə sizə lazım ola bilər. gələcəkdə Nigar xanıma deyirəm, göndərəcəm oğlanlarıma, yaxşı baxsınlar, qəşəng olsunlar, yaraşıqlı olsunlar, saçları birdən tökülər. Hə də, valla bunların saç kəş məndə olaydı Nadir mənim. Deyirəm dünyanın, necə biz qədir qiymətini bilməmişik. Bayaqları o süfrə açılım. Aa, yer gəlmişkən, ay Aynurə, burada bəs əyləşənlər, bəs Nadir müəllim, bəs Zahid müəllim, bəs bunlar o Laçından gələn pendirdən, yağdan yeməsinlər. Belə şey olar. Mən yeməyim. Yemeyip gelmişim ki burada yakışık. Ki burada. He çünkü ben hemşe. Kahvaltı. Kahvaltı olacak. O da bakarım neyse. Görsen. Özleri yerde. Nadir Məlim. Doğrudan da Laçından geldi. Bəli, bəli. Yani. Həqiqətən bizim ziyafet Laçından getiribdi. Yağ, indi getirirler. Bura kızlar getirin. Zähmet olmasa. Deyir bizim bu havuzun kənarı o kadar gözeldi ki. Gələn müğənnilərimiz deyir ki, xahiş edirəm, evdə eləməyin də, qoyun biz elə orada oxuyaq. İndi eşitmişəm ki, Talib orada mahnı oxumaq istəyir. Əslində düz eləyir, açıq havada təmiz hava. Vallah da, vallah da. Laçın tendiri, qaymağı. Vallah, yanında. Sezona getməsəydim, and olsun Allah, elə bütün yay boyu orada açıq konsertlər verərdim. Valla Aşıq Ələsgərin nəvəsi deyə özü də. Kötücəsi. Kötücəsi, hə. Valla Aşıq Ələsgərin kötücəsi, yəni bu mütləq saz ifa eləməlidir, daymayız. Bacarır, dəqiq bilirsən. Gələndə sizə çıxı canlı canlı. Gələndə ki, haradadır bu tez gəlsin. Gəl canlı canlı görün bir. Əsas işimiz görmüşük, səhərdən, xoşqədən falan. Mikrofonu zəhmət olun. Səhərdən damlayırıq Talibi ki, evlənməlisən. Tezdik, tezdiklə. Gəldi bu. Sırf, mən danışmam üçün bu barədə. Siz başlayın, siz başlayın. Ay qardaş, təzə sirr açıldı mənə. Deməyəcəm kimdir, burada ansamblın içində bir nəfər dedi, deməyəcəm, amma indi tap gör kim deyib. Deyir, sən gözəl saz ifa edirsən. Aşıq Ələsgərin kötücəsi və bunu bacarmasın. Bacarır. Yox, yox, zəif bacarım. Deyim də, haradasa 9 sinifdə oxuyurdum. Sazı götürdüm, bir həftə öyrəndim. Bu müddətdə yaxşı saz ifa edirdim. Sonradan birinci kursdan sonra, düz neçə illər
Elmas saz demedi. O vaxtdan da hər dəfə deyirəm ki, biraz onu bir həftə vaxt ayırsan yenidən qələbdirəm. Yox, qardaş, xeyri yoxdur. Amma yox, yox, yenə bir işi yaxşı bacarırsansa. İndi siz axı saz ifaçısı deyilsiniz. Bilirəm, o dərəcədə deyil. Bilirəm ki, o elə dağların mahnısını da dağlara. Dağlar, hə. Orada əmin Mixailiyevdir. Yox, hey, onu mütləq. Yox, mən əl çəkən deyiləm. O nədir, evləndirmək istəyirəm, deyir yox. Deyirəm, saz ifa elə. Alışlamasaq, oxumayacaq. Yox, mahnını ifa eləyir, amma saz ifası, neçə dəfə söz vermişəm, amma görüm, bu il amma bir ay vaxtları. Gəlsin, çünki bu tənqidlərdən özündə həvəsim var. Bir yaxşı, əmin bir sazı verəsə də mənə, o birisi Xatayam, burdan efirdən eşitsin. Bir dənə saz gətirdə verdin, nəsə ölçü köydə də olunur, amma bu il müəyyən vaxt olacaqdır. Sentyabra qədər. Xahiş edirəm, Aşıq Ələsgərdən bir aldı görək nədir. Aldı görək nədir, gözəl şeirlər. Yox, gözəl şeirlər istəyirəm. Hə, başda, onda o mikrofonu verək. Həm oxu, həm oxu, həm şeirdən, Aşıq Ələsgərdən. Nə gözəl bizə dastanlar. Ay, Nadir müəllim. Görəsən, bu indi bizim uşaqlarımız bu öyrədirlərmi? Hə? Aşıqların da çoxu, mən eşitmişəm ki, dastan deyə bilmir. Bu nətər məsələdir. Dastan o vaxtları eləmiş ki, vaxt o qədər var imiş ki, insanlar dastana qulaq asırmış. İndi başımız qarışır hər şeyə, ura-bura. Amma unutmamalıyıq. Əlbəttə, çalışa unutmayalım. Ala gözlüm. Əl əsgər istər ki, bir bazar ola, seçmişəm gövhəri, saf eyləmişəm. Sonra sonra mən başlayacaq. Canımı qurban elərəm bir belə tərlan gözələ. Hal bilən şirin gülən dosta mehriban gözələ. Dolanıb mürq ruhum olubdu mehman gözələ. Xəstəyəm, yalvarıram, həkimi doğman gözələ. Gözəl xanım cilvələnib gözəllər xasından gözəl. Çırpınıb gərdan çəkib göllər sunasından gözəl. Qabiliyyət mərifət alıb ata anasından gözəl. Libas əndama yaraşır, əndam libasından gözəl. Gözəlliyi cəm veribdi Xaliqi Sübhan gözələ. Bir o qədər... Bu fələhdən gileyliyəm, mənə günü qara verin. Mömünü zəlil edib, suri günahkara verin. Tərlanı sara yazıb, tər gönçəni xara verin. Əl əsgəri məcnun edib, leylini dağlara verin. Tər qeyliyib ibadəti. Bağlayıb dastan gözələ. İnsan payız ölə, yazda dirilə. Zimistanda boran qarı çəkməyə. Günü gündən işi düşərmiş gülə. Hər kəs namus, qeyrət ağrı çəkməyə. Axşın olma qoca axşın yaşından. Vaqif ol könlünün eşqə taşından. Bülbül gül yolunda keçər başından, əgər gül köksünə xarı çəkməyə. Eşq ucundan tapdı xətalar məni, qul deyə həbəşdə satalar məni, qoyub top ağzına atalar məni, bəlkə canım bu əzabı çəkməyə. Xəstə könül gəzir bu təmənnada, möminlər pənahı, sən yetiş dədə. Mərdigidə ölüm haqdır dünyada, yoxsul olub ahuzarı çəkməyə. Hər yetən gözələ gözəl demərəm. Gözəldə gərəkdir, işbə, naz olar.
buxağından ətri bənövşə gələ, qoynu gülşən ola, bahar yaz ola, hər görəndə həsrət ilə sayrışa, deyə gülə şirin-şirin danışa. Nə? Bala ceyranla gezirsen, dağ dolana dolana, neşe yürsen ürəyinə, dağ dolana dolana. Bala ceyranla gezirsen, dağ dolana dolana, neşe yürsen ürəyinə, dağ dolana dolana. Thank you.
sürüp dastan yazıp hüsnüne. Bahar günlerine taze kendimiz. Gül yaylakların meyve bağları. Gül yaylakların meyve bağları. Her şeyden azizdi bize kendim. Her şeyden azizdi bize kendim. Kendimiz, kendimiz, kendim. Kendimiz, kendimiz, kendim. Almalı heyvanlarlı kendimi. Xahiş edirəm sən Allah, mənim ürəyim partladı. O sazı bir baxım. Qaçmaq olmaz. Mənim əlimdən qaça bilməsən. Hara getsən arxanca gələcəm. Rusiyaya getsən də gələcəm. Biz Zülfiyə xanımdan icazə alırıq. Əlbəttə bu qurban. Bu nədir? Bir dadımlıq şey gətirib bura. Bir dadımlıq. Bunu hansını yesin? Hə, gəldi. Bax hamısı. Bal da oradan gəlir, bal. Hə, bal. Bu Laçının suyu gəlibdi. Xahiş edirəm, Talıba Laçının suyundan verin. Tamaşaçılar bilirsən nə yazır? Yazır ki, aşıq Ələsgərin köçücəsi olasan və sazı bilməyəsən deyir. Tez deyir, tez. Mən də şeir deyirəm, bax. Sən ifa edirsən deyirəm, mən. İndi Aşıq Ələsgərin digər nəvənətçiləri var. Onlar da iradlıdırlar. Deyirəm bax bircə yenə mən musiqi ilə məşğulam. Hərəniz bir işlə məşğulsunuz. Politoloqsan, ey sən. Hər şey bura da sığdırma olmur adam. Mən da ifa elə mən də şeir deyim. Yo, görüm hələ biraz əlim yatsın sadə. Dağları dağlamadan mən öldüm ağlamadan. Dağları dağlamadan mən öldüm ağlamadan. Dağda xəzəl qalmadı yarama bağlamadan. Dağda xəzəl qalmadı yarama bağlamadan. Uyan uyan sabahdır, uyan gülüm sabahdır. Uyan uyan sabahdır, uyan gülüm sabahdır. Ürəyimiz yanıb qıyar, ürəyimiz yanıb. Yüreğimiz yanıp ya, yüreğimiz yanıp dur. Hey! Hey!
gelsin önünde baklar. Delalım nene, o yar oturmuş kırbalar. Delalım nene, bu dertlere dayanamaz. Delalım nene, ne hastalar ne de sarlar. Delalım nene, bu dertlere dayanamaz. Delalım nene, ne hastalar ne de sarlar. Delalım nene, hanım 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 o nene. Sensen benim can dermanım. Delalım nene, hanım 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 o nene. Sensen benim can dermanım. Başında bora, delalım nene. Kahili bin düştüm tora, delalım nene. Beni tora düşürenler, delalım nene. Dilerim yazsınlar nara, delalım nene. Beni tora düşürenler, delalım nene. Dilerim yazsınlar nara, delalım nene. Kanım, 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 kanım o nene. Sensen benim can dermanım, delalım nene. Vay Babek, ağzına sağlık. Ne güzel, alkışlayıram sizi. Deyirəm ki, dostlar, mən ağanı çox istəyirəm də, gözəl şeirləri, gözəl, o qədər mədəni. Mən, Nadir müəllim, burada mən çox insanı tanıdım da, show business də çox az sayda insanları tanıyırdım. Amma bu veriliş mənə çox insanları tanıtdı. Mənim başqa cür gördüyümü, başqa üzü, başqa hərəkət, hər şey gördüm də burada. Amma mədəni, çox yerini bilən bir insan var, ağa, mən onu çox istəyirəm. Amma o gün bir müsahibəsinə baxdım. Çox pis oldum. Düzdür, ölüm haqdır. Kimin canını nə vaxt alacaq, Allah biz bilmirik. Amma bir də gördüm ağa, qəbir yerini. Ay ağa, bu düzdür. Bəli, düzdür. Düzdür. Özü qəbrin yerini bir dəfə də su basıb dəyişib. Biraz dəyişdi yerini.
Öz qəbrinizi sağkən qazmışsınız. Bəli, bəli, bəli. Ora mənim üçün böyük məktəbdir. Mən gedirəm ora. Öz özümə deyirəm ki, çaşma. Ola bilər sabah sən burada uzat sular sənin meydibi. Ola bilər bir həftədən sonra. Yəni bu haqdır da. Əvvəlcə mən bunu özüm üçün qazatdıranda çox insanlar, qohum qardaş dedilər mənə ki, qara ağzı açməklə, bəddik eləməklə. Vallah bu belə həqiqət budur. Bir nəfər gedir İmam Cəfər Sadiqin yanına deyir ki, ağa, mən ticarətçiyəm, gəmi ilə yol gedəcəyəm. Gəmi ilə yol gedəcəyəm. Mənə bir ürək dirək verkinə, necə təyyarəyə minəndə biz də oluruq. Mən sağ salamat gedim, qayıdım gəlim. Ağa ona buyurur ki, oranın fikrini çəkirsən, elə bilirsən burada sən öz başına dayanmısan, öz ayaqlarının üstündə dayanmısan, aləmlərin Rəbbinə şükür olsun. Onsuz da geç tez, 10 il sonra, 20 il sonra, mən baxdım atamın lap qəbrinin yanındadır. Qardaşım bir də oradan dəstəkah verər icazəmizlə iki dəqiqə bir şeir deyim. Əlbəttə, əlbəttə. Hələ Nadir müəllim də oxuya bilər. Hə, yox. Mikrofonu hə, verin mənə onu. O biri mikrofonu siz götürün. Tərk edəni candan əziz can məni. Tərk edəni candan əziz can məni. Gözüm baxır yollara intizarla. Nə qədər gedim söhbət edim məzarla. Tərk edəni candan əziz can məni. Gözüm baxır yollara intizarla. Öldürəcək qəm məni, hicran məni. Nə qədər gedim söhbət edim məzarla. Kədərdəyəm, qüssədəyəm, qəmdəyəm. Sənsiz həyat yaman düşüb gözümdən. Sanki tamam başqa bir aləmdəyəm. Ümumiyyətlə cahan düşüb gözümlə. Ümumiyyətlə cahan düşüb gözümlə. Həyatda bir insana əl açmadın, keçsə də ömrün günün istirabla. Bircə kərəm harama tərəf qaçmadın, halal çörək qazanmısan əzabla. Halal çörək qazanmısan əzabla. Əcəl gələn zamanda baxmır yaşa, əcəl gələn zamanda baxmır yaşa. Hələ ki nəfəs gedir, gəlir, mən varam. Həyat nədir, sən məni saldın başa. Ay atacan, mən sənə minnətdaram. İndi budur arzularım ürəkdə. Yatıb durub çiçəkli bağ görəkdim. İndi budur arzularım ürəkdə, yatıb durub çiçəkli bağ görəydim. Mənzərəli məkanda gül çiçəkdə, bircə saat kaş səni sağ görəydim. Bircə saat kaş səni sağ görəydim.
Nasihat eyle, sen de öz oğlan, nasihat eyle.
Atası olanlar qədrini bilir, yaman ağır imiş atasız dünya. Atası olanlar qədrini bilin, yaman ağır imiş atasız dünya. Ona səcdə qılın, ona baş əyin, yaman ağır imiş atasız dünya. Qapıya baxıram, qapı açmır, şəklinə baxıram, dinmir, danışmır. Könlüm yar saxlayır, könlüm barışmır. Yaman ağır imiş atasız dünya. Aman aman, aman ayda, ayda. Kurban adımsan, yudarımsan, canımsan, şansan, şöyletim sana yeter. Kurban adımsan, yudarımsan, canımsan, şansan, şöyletim sana yeter. Sağlıq, ay ağzınıza sağlıq, səhər-səhər.
Vallahi çok sağ olun. Tamaşaçılarımıza nice güzel gün bəxş edirsiniz. Tamaşaçılarımız da hazırdı mı bizde? Tamaşaçılar neler yazır, neler yazır. İnanın, hamı deyir, çox sağ olsun. Bu və xüsusilə də biz sabah-sabah bu gözəl mövzulara toxunduq. Təbii ki, qaynanaların yarısı yaxşı yazdı, yarısı pis yazdı. Qaynatalar da... Talib atadan söz düşmüşkən, Talibin atasının, bilmirəm, haradasa bir sujet mənim qarşıma çıxmışdı. Allah rəhmət eləsin. Çox zəhmət ki, çox hiss olunurdu yəni o sujetdən. İndi insanların yüzünə baxanda bilinir ki, kim necə bir yol keçibdi. Nə bilim, valideynlər övladlarından, heç bir valideyn istəməz balası pis olsun. Mən bütün valideynləri arzuluyuram ki, onlar balalarıyla qürur duysunlar. Çünki hər bir övlad bir valideynin sənət əsəridir. O əsər ən bahalı, ən gözəl və hər kəsin sevərək baxdığı əsər olsun. Talib, sən də mən inanıram ki, atan rahat getdi. Çünki, yəni, və mən sənə bilirsən, bir dənə şeyə görə təşəkkür edirəm. Atan tək qalmasın deyə, ikinci dəfə ona ailə qurmasına... Gör, hər adamın işi deyil, hər evladın işi deyil. Əhsən sənə. Yox, sağ olsun o insan da ki, çox yaxşı bir insan oldu, bəxtə bizə çıxdı. Yəni, xəstə vaxtlarında onu o dərəcədə qulluğunda durdu ki, yəni, çox sağ olsun o baxımdan. Hər kəs də çox xətrini çox istəyir o insanın. Hələ də... Bəli, bəli, yaxşı. Ev təmir, eviniz o vaxt mən baxmışdım. Yelədi, əslində o mövzunun barədə... Qınyanlar da olur, orada başqa məsələlər var idi ki, əslində, orada biraz başqa məqamlar var idi ki, atam qoymurdu. Mənim anamgil 40 il zəhmət çəkib Ağdərədə tikdiyi evi qoyub gələndə, baxdım ki, anam ağlayır. Mən də bir il sonra gəlmişdim Naxçıvandan, bir il sonra valideynlərim qaçqın, məcburi köçkün olandan sonra gördüm. Dedim, ay ana, əsas oldu ki, bizdən... Yəni, sağ-salamat çıxmışıq. Deydi, qızım, sağ-salamat çıxmışıq. Amma mən 40 il dişimlə, dırnağımla qurduğum evi qoyub gəldim. 40 il əziyyət çəkdim və sonra 40-cı pilləkəndən təkrar sıfıra düşüb, sıfırdan qalxmaq hər adamın işi deyil. Mən onu anlamırdım. Sonralar ki, mən səni axtarıramla bağlı birdən-birə bütün arxivim, hər şeyim silindi. Mən sıfırdan... Başqa bir yerdə sıfırdan başladım, onda anladım ki, həqiqətən nə deməkdir? 40-cı pilləkəndən sıfıra düşmək və sonra təkrar çaba göstərmək. Ona görə doğru deyirsən. Özünə gələ bir şey var ki, atan müəllim işdir, dərsdən gəlirdi. Gedirdik bizim göyçədə təpədən, oradan daşları qoyurduq, bir yoldaş Aslandayın maşınına gətirirdik. Özü tikirdi, evi özü tikib, üstünə verilər, görməyək, təsəvvər, dərsdən gəlir, müəllim adam öz əlində özünü tikəsən, birdən-bir hər şeyi altı sonra qoyub gələsən. Allah rəhmət eləsin atanıza, Allah rəhmət eləsin. Hansı arzusunu gerçəkləşdirə bilmədin Talib? Məsələn, toyumu görə bilmədi, çox təəssüflər ki, əsas valideynin arzusu odur ki, onun arzusundan yerinə getmək çox təəssüf verirəm ki, yenə. Valla, mən sənə bir şey deyim, özündə də elə günah görürəm, ha. Çünki mən, bircə dəfə gördüm, anam dedi ki, mən bütün uşaqları gördüm, bir dənə arda ilə arının bir tədbirin görə bilmədim. Ad günlərinə 3-cə gün qalmışdı. 3 günə nə tər düzəltdimsə bunu, 3 günə bütün qohum əqrabanı yığdım, getmişəm restorana, deyirəm ki, bizim doktorumuz hara getdi. Öncə bunu xayiş edirəm, İlham bəyi bir salamlayaq. Mənim uşaqlarımın ən sevimli, ailəmizin sevimli doktorudur, bəli, həkimi. Arım bu gecə dəyib də ağzı yatağa, biraz şişibdi. Bir dənə zəng eləməklə anında gəldi İlham bəy, sizə təşəkkür edirəm gəldiyiniz üçün. Allah sizdən razı olsun. Mənim peşəkar doktorum, insan kimi insan. Üzr istəyirəm, gec təqdim etdim. Yadımdan çıxdı mövzum. Nəsə deyirdim. Hə, ad gününü 3-cə günün içində, bunu mənim dostlarım da bilir. 3 günün içində bircə dənə anamla atam o masada otursun, onlar o ad gününü görsün deyə onu tədbir elədim. Hamı da məhəttəl qalıb. Çünki mən heç nə keçirməyi sevmirəm də, yəni ailə içi. Ona görə...
Özde verilişi de burada elədim, çıxdım getdim. Yani hamı dedi veriliş onu çəki biraz. Ona göre talib. Bu hoş gedem işe düşmeldi. Ben bu işe seni yoksa beni. Nadir benim ben bu işe karışmasam Tarık bence sen genç yaşlarından an itirmişsin ha. Evet 2010 yılında. Allah rahmet eylesin. Anaya da ataya ama da. Ama anam yaşasaydı ben bu yaşa kadar subay kalmayacaktım. Yani ay yazık analar, ay güzel analar. Ona göre kardeş narahat olma, bacı həll eləsin. Sağ başına. Xoş gördüm xanım. Demek o vaxt Allah Hacı Bayramova rəhmət eləsin. Cəmi dünyasını dəyişən ustada sənətkarlarımıza. Hacı Bayramov deyir ki, bir gün yoldaşım gəldi deyir. Dedi ki, ay Hacı, o gədiyi öyləndirmək lazımdır. Kiçik deyir oğlumu öyləndirmək lazım idi. Deyir, dedim ki, nə bilim valla, sən kimi fikirləşirsən? Nə bilim deyir, ay Hacı, bir halal südənmiş tapıb, bu gədiyi öyləndirmək lazımdır. Deyəndə deyir, dedim ki, valla bu saat indi halal südənmiş heç kim. Hamı nə südü verirdi, amma denən ağıllı nə olsun, balamızı vurmasın. Yox, mən... Bir halal südənmiş tapamırsam. Bugün Zülfiyə xanımın sözlərini sən axtarımda istifadə eləyəcəm. Mən ikisini ardıb götürdüm. Talib, gözəl bir... Mən o sənin dağlara mahnını çox sevirəm. Gözəl. Onu oxu, amma bir şey deyim, ha. Səni mən zarafat eləmirəm. Belə olmaz. Get görəkdə. Hə, verilişdən sonra. Hələ qapında danışmıram. Hə. O heç də Hacı xanıma demişəm gözəl. Ay Zahid müəllim. İndi Talib məsələsini. Bax Babəkin oğlu. Adı nədir? Renat. Renat. Renatın mənə bir videosunu göndərmiş. Neçə il əvvəl olar? 2017 idi, eləmi? Hə. Balacaydı onda. 2 yaşı var. 2 yaşı var idi. O videonu mən paylaşdım. Çox da marağa səbəb olmuşdu. Arası bir bəlkə yarım milyon izləmə var. Deməli, mənim bir mahnımı Babək oradan qoyur. O video var mı? Nə göstərirlərsən onu? Yadına gəlir o vaxtda. 2 yaşın aydın gəlməz ona. Hə. Hə. Bir göstər ona. Də baxaq. Kamera çəkir mi? Başka mahnı qoyurlar. Sürür. Gördüğün, hatırladığın bala. Səhətə yadına gəlir. Amma yenə qulaq asdım o mahlara, yoxsa bax qulaq asırdım. Ay, o vaxtı. Əhsən, Zahid müəllim, yıx Hacı xanımla danışıram. Yox, görüm ki, danışım da, ay Nadir mənim. Danışım məsələni həll edin. Çox yaxşı olur. Yox, indi yenə Talib şükürlüdür yaşına görə, 42 yaş var. Səndə gedir, qardaş, belə olmaz, Hacı xanım toy istəyir. Bu vaxtı gərəksizdə nəvələr olaydı. Valla, hə. Gözəl mövzudur. Valla da, mövzu gözəl mövzudur. Qoraq getmək olmuyor, ara gedirsən. Hə, niyə? Ancaq bu mövzudur hər yerdə. Qonaq gedəndə də sən... Hər yerdə, ancaq bu mövzudur belə. Özəl dururam belə, görəm inşallah. Sözə tapdıram, özəm. Çünki nə, deyirlər ki, bax, pul qazanırsan. Ondan sonra normal, hər şey, yəni çox şükür Allaha, normal. Bu adam niyə evlənmir? Ay, doktor, düz demirəm. Alo, anacan. Alo. Can, necəsiniz? Alo. Bəli, bəli, necəsiniz? Sən sağlığın başına dönüm, yaxşı yox, qadan alım. Oy, sənə qurban olum, oy, səsinə qurban olum. Oy, Allah bütün anaları saxlasın. Mən də sənin səsinə qurban olum, ay, elqizi, sənin səsinə qurban olum. Can, can, can. Bəs niyə gəlmədin? Demişdim ki, səni gətsin. Biraz nə qorsaq, başına dönüm, gedə bilmirəm. Hə, yox, gəlmə onda. Deyirəm ki, nə deyirsən, icazə verirsən, evləndirək bu Zahidi. Belə olmaz, ey. Sənə qurban olum, dillərinə qurban olum. Onu evləndirsən, elə bir dünyanı mənə verirsən. Bu, hamı, görürsən, hamı evdə, yazıq qadın. Ay, qardaş, evlən, ailə qur, bu, belə şey olar. Bilirsən, xoş gedəm, xanım, qadan alım. Hə. Çox əziyyətlər çək ki, çox elə bir şeyini... Oradan gider gün düştü, sonra uşaqları evlendirmeye, köçürmeye, ondan atası başı karıştı, böyle kaldı
Yazık, bütün ailenin yükünü çekipti. Evlenmeye vakt bile tapmıyor. Allah ona can sağlığı versin. Ay ana. Allah size korkutak belesin. Balalarınızı saklasın. Valla çok sağ olun. Yani Allah Zahid kardeşim kimi oğullara da can sağlığı versin ki bütün hayatını kardeşlerine, ailesine, atasından sonra onlara həsr edib. Bu da her oğlun işi değil. O gün ben dedim ey size qarğış tökürler, sen aktarıram da yəqin eşittin. Bu Belçika'da Göygöl'də övladlığa verilib. Belçikalı bir aile götürübdü. Mən də demişəm ki, ay bacılar, ay qardaşlar, tutaq ki sənin bacın pis idi. Bəs o uşaqların günahı nə idi ki, onu icazə verdiniz uşaq evinə qoyulmağa? Evində bir tikə çörək var idi, böləydin 8 yerə, ona da verəydin. Hansısa ər sənə deyirsə ki, bacının uşağını götürmə, o əri anında düşünmək lazımdır. Onun mərhəmət hissi yoxdur. Tək qalmaq ondan daha yaxşıdır. Bir də baxdım ki, o qadının qızı yazır ki, anam namaz üstə sənə qarqış eləyir. Ki, sən niyə bu sözü dedin? Birinci, məni yaradan Allahdır. Dərdi də, səri də verən Allahdır. Çox şükür. Vaxtında, zamanında mənə hansı dərdi səri verəcəksə, bunun üçün qarqışa ehtiyac yoxdur. Onu Allah verəcəkdir. Dərdi də verən Allahdır. Kədəri də, sevinci də, bütün hər şeyi verən Allahdır. Ondan gələn hər şeyə açığam. Çox şükür. Verərsə də, min dert varsa, min bir de dermanı var. Rabbim görelim neyle, neylesi güzel eyle. Sen benim bu babamı al, kömek görebilirsin. Ha, siz bana her zaman alkış eleyin, her zaman xayiş edirəm. Ve ben de söz veririm, görüm neyliyirəm. Birinci Allah eləsin, ikinci de böyle namaz kılan da eləyəcəm. Çok sağ olun. Görüm çadramı. Çadramı sallan başına biz gözümü bəzərəm gedib sənə qız axtarıb hər tərəfi gəzərəm gedib sənə qız axtarıb hər tərəfi gəzərəm söz verirəm sizə evləndirəcəyik bəy tərifin ağa Mirzə deyəcək Nadir bəy orada olacaq Babək öz qrupu ilə Zülfiyə xanım da yanımda bütün hamı Talib'i elə görüm, indi fikirləşirəm ki, senin toyunu bile eləyəcəm. Kısa bir aradan sonra devam edirik. Öpürəm anacan, əllərindən öpürəm. Çok sağ olun. Amin, amin inşallah. Çok sağ olun. Bütün analara qurban olaram. Kısa bir aradan sonra devam edirik. Kanal değişmiyor. Devam edirik. Bir de Ardanı göstereyim. Deyirəm ki, uşaq əl çəkmir də piyanodan. Deyir ki, ham oxuyub, mənə niyə icazə verməmsən? Bugün səhər maislə, deyir, babam yoxdur, özümüz eləyəcəyik. Maislə məşq eləyiblər o boyda. Mən də ona icazə vermədim ki, qonaqlarımız var. Küsüb indi gedib oturub piyanonu yadır. Yo, yo, mais sabah oxuyar. Hə, sabah oxuyar. Hə, sabaha gedər məşq elə. Mən hər birinizə, hə, necə? Bugün istəyirsə, bugün söz verək. Bugün indi, bu, ya Erbi, mən bizim televiziyaya deyir ki, mən səhərdən axşama. Həm piyano açaram, oxuyur, ha? Həm oxuyur, həm piyano ifa edir. Bəli, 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 mən hər zaman deyirəm ki, gen öz sözünü deyir, bu həmişə belə olmalıdır, belədir. Rəşid müəllim demiş, bugün çox gözəl efir oldu. Hər birinizə ayrı-ayrılıqda təşəkkür edirəm gəldiyiniz üçün. Tamaşaçılarımıza deyirəm ki, siz Allah, bugün sizin bəlkə vaxtınızı aldıq, amma əminəm ki, çox böyük, xoş əhval ruhi aldınız. Gözəl mahnılar, gözəl söhbətlər. İnşallah sabah görüşmək ümidi ilə Nadir bəyin tamaşaçıların istədiyi mahnısı ilə efiri bitirirəm. İzləyək və özümüzə gedək Nadir bəyin yanına. Ayı və möcüzə mətbəx yağı. Sponsor həkim kosmetolog Nigar Sultanovadır.